Şotlandiyanın Skye adasında yeni pterozavr növü aşkar edilib. Alimler bunu Darwinoptera kimi tanınan grupa aid olduğunu ve daşlaşmış kalıqların Çin'de de tapıldığını qeyd ediblər. Paleontologlar 2006-cı ilde adanın canıb-qərb sahilində yerleşen Elgol'da səfər zamanı daşlaşmış kalıqlar aşkar ediblər. Həmin vaxtdan etibaren sümüllərin bənzərlərini yaratmaq için iller sərf olunub. Skeletin natamam olmasına baxmayaraq tədqiqatçılar onun pterozavrın təkamül tarixi ve müxtəlifliyi haqqında əsas təsəvvürlər yaratdığını bildiriblər.